Rusiya Federasiyasına ixrac olunan pomidor məhsullarının tətbiq edilən məhdudiyyətlərin aradan qaldırılması istiqamətində tədbirlər davam edir. Qida Təhlükəsizliyi Agentliyinin nümayəndələri məhsulunun ixracına qadağa qoyulan istixanalarda olublar. Həmin məhsullardan nümunələr götürülüb. Detallar sujetdə. Qida Təhlükəsizliyi Agentliyinin nümayəndələri bugün Rusiya tərəfindən ixracına müvəqqəti qadağa qoyulan pomidor istixanalarında olublar. Nümayəndə heyəti həm pomidorun özündən, həm də yarpağından nümunələr götürüb. Hazırda sahibkarların bəziləri zərərin qarşısını almaq üçün alternativ bazarlardan istifadə edirlər. Rusiya tərəfi bizim bu olduğumuz istixanaya müvəqqəti olaraq fitosertifikatların verilməsini, durdurulmasını xahiş etdilər. Bugünkü günə olan nəticə odur ki, monitorinqlər nəticəsində istixanamız sağlamdır, istixanamızda heç bir zərər verici yoxdur və bağlanmasına baxmayaraq alternativ, yəni daxili bazara məhsulumuzu yönəldirik. Belarus bazarına məhsulumuzu müvəqqəti olaraq göndərə bilirik. Qida Təhlükəsizliyi Agentliyinin aparat rəhbəri İlham Mikayılov deyir ki, nümunələrin nəticəsi 2 günə bilinəcək. Əgər xəstəlik aşkar edilməsə, ixrac yenidən baş verəcək. Rusiya Federasiyası bu istilixanada tut absoluta zərər vericisinin olmasını qeyd edir. Məhsuldarlığın aşağı salır. Hər hansı insana zərəri yoxdur, rəsmi məktubla təqdim edirik və bəyan edirik ki, bu məhsul zərər vericidən azaddır. Qeyd edək ki, Rusiya Federasiyasına pomidor ixracına icazə verilən 51 müəssisənin ixrac potensialı 164.558 ton təşkil edir ki, bu da 2020-ci il ərzində Rusiyaya ixrac olunan 179.956 ton pomidor məhsulunun 91%-ni təşkil edir. Hazırda Qida Təhlükəsizliyi və Rusiya Federasiyasının Baytarlıq və Fitosanitar Nəzarəti üzrə Federal Xidmətinin mütəxəssislərinin iştirakı ilə ölkə ərazisində fəaliyyət göstərən istixanalarda monitorinqlər davam etdirilir. Elşad Bayramoğlu, Tural Qasımov, Aytan Qurbanova, ATV Xəbər.